bu şərəfsizlərin qoyub qaçdıqları postlar. Sursatları. Ən qədər sursat var. Zibil kimi. Özləri kimi sursat boşaldıb qaçıblar burada. Yəni ki, bunlar tüpürüb dabana qaçıblar da. Başqa bir yol yoxdur ha. Sosial şəbəkələrdə Milli Ordumuzun 2-ci Qarabağ savaşı zamanı ələ keçirdiyi növbəti erməni postunun görüntüləri yayılıb. Əsgərlərimizin bildirdiyinə görə, separatçı əsgərlər Milli Ordumuzun yaxınlaşdığını gördükdən sonra dabanlarına tüpürüb qaçıblar.